də bu söhbətdə niyəsə biraz Fazil müəllimi qınayırdılar. Elə bil nəsə gözləyirdilər ondan. Deməli, Fazil müəllim bu 3 ayda ancaq uşaqların yanında olub. Yəni, Aysun da demişdi ki, onsuz da burada hələ bəlli arxada qalan çox işlərimiz var da bizim. Onları tək hamısını Aysun elə bilməz axı. Az məbləğ də qalmayıbdır. Sənin heç bir borcun qalmayıb da bugün. Marta qədər bizim vaxtımız var. Mart ayına qədər. Yəni, onların hamısı Fazil müəllim eləyəcək. Bəri başdan Aysun addım atdı, o elədi və yerdə qalanınsa isə Fazil müəllim. Sən özün də o qədər maşallah Ruzulu xanımsan, zəhmətkeş insansan. İnşallah mən düşünürəm ki, bu günlərim mənim işləməyə, pul qazanmağa çox böyük ehtiyacım var. Yəni işləməliyəm mən. Və mən düşünürəm ki, mən həm neçə illərdir Moskvada yaşayıram, Azərbaycanda yaşamıram, amma hal-hazırda Azərbaycandayam. Mən düşünürəm ki, artıq da demək olar ki, başlayıb dəvətlər çoxalıram və dəvətlər alacağım. Özüm də təbii ki, tez bitirəcəm hər şeyi. Toparlanıb, bəli, inşallah.